Salam əziz şagirdlər, hörmətli Binokul kanal izləyiciləri. Bugünkü videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı fizikaya yeni test toplusundan Newton qanunlarına ait test tapşırıqlarının izahını davam edəcəm. Baxaq birinci test tapşırığına. Bu arada abunə olmağı və rəy bildirməyinizi unutmayın. Çox böyük qüvvələr hansı cihazla ölçülür? Təbii ki, dartı dinamometrinlə nəzər istədən bilməlisiniz bunu. Sonra bunlar 3 nömrəli testə baxaq, çətin testlər deyil. Sabit güvənin təsiri ilə cismən aldığı təcrinin onların kütləsindən asılı qrafiki verilmişdir. Bu güvənin qiymətinin hesablanması tələb olunur. F bərabərdir. MA, Newton ikinci qanununa görə. M4 olanda A8'dir veya M16 olanda A2'dir. Yani her iki halda 32 Newton olacak ki doğru cevap C variantı. 7 nömrəli teste bakaq. Kütlələri müxtəlif olan küreler eyni kübələrin təsiri hərəkətə gətirilir. Hansı kürənin aldığı təcil daha küçük olar? Eyni güvənin təsiri altında cismen aldığı təcillər onların kütlələrinə ters mütənasibdir. Yəni A1 bölünsün A2 bərabər M2 bölünsün M1. Ona görə də bu kürələrə baxdıqda ən böyük kütləli kürə 5 kiloqramdır. Və onun aldığı təcil ən kiçik bu sonuncu 5 nömrəli kürənin kütləsi 1 kiloqramdır. Onun aldığı təcil ən böyük olacaq. Bizdən aldığı tərcih daha küçük olanı soruşur. 5 kilogram kütləli, yəni birinci cisim veya birinci kürə deyək, Y variantı. 9 nömrəli test tapışına baxaq. Cismin sürətinin proyeksiyon zamanının asılı qrafiki vermişdir. Hansı zaman intervalında cismə təsir edən qüvvələrin əvəzləyicisi sıfıra bərabərdir? Bilirsiniz ki, cismə təsir edən qüvvələrin əvəzləyicisi F əvəzləyici bərabər sıfır olanda cisim ya sükunətdə qalar ya da düz xətti bərabər sürətlə hərəkət edir. Burada da görürük ki T2, T3 intervalında sürətin proyekt zamandan asılı qrafiki zaman oxuna paralel edir. Mən düz xətti bərabər sürətlə hərəkət edir. Bu intervalda deməli əvəzləyici qüvvə sıfırdır. Yəni B variantı. Sonra 13 nömrəli, bundan əvvəl 10 nömrəli testə də baxaq. Kütləsi 2 kiloqram cisim saniyədə 20 metr sürətlə düz xətti bərabər sürətlə hərəkət edir. Cismin təsirinə əvəzləyici qüvvəni hesablayın. Bu da 9-un davamı kimi baxmaq olar buna. Düzdür, çaşdırıcı kütlə verilib, sürət verilib, bəzi uşaqlar hesablamağa başlayır onu. Amma bu cisim düz xətti bərabər sürətlə hərəkət edirsə, deməli əvəzləyici qüvvə 0-dır. Yəni doğru cavab B variantı. 13 nömrəli testə baxaq. 1 kiloqram kütləli birinci kürə sünətdə, deməli 2 dənə kürə var. Bunun kütləsi 1 kiloqramdır. Bunun birinci kürə. İkinci kürə məlum deyil kütləsi. Amma qarşılıqlı təsir nəticəsində ikinci kürə modulca birinci kürənin tərcindən 3 dəfə kiçik tərcinlə hərəkət edir. Bu deməli A1 tərcinlə hərəkət isə bu A1 bölünsün 3 tərcinlə hərəkət edir. İkinci kürənin kütləsini soruşur. Yəni M2 bərabərdir sual işarəsi. M1 bölünsün M2 bərabərdir A2 bölünsün A1 yazırıq. Birinci kütləsi verilib 1 kiloqram. Bölünsün M2, burada X yazmışdıq. M2 fərq eləməz. Sonra A1 bərabərdir 2 A2 də 2 yox, üzr istəyirəm. 3 A2. Deməli ikinci kürənin aldığı təcil 3 dəfə böyük, sonda birincinin aldığı təcil 3 dəfə böyük olur da. Yəni A1-in yerinə biz 3 A2 yaza bilər. A2-lər ixtisar gedir. Buradan da M2 bərabərdir 3 kiloqram olar ki, doğru cavab Y variantı. 15 nömrəli testə baxaq.
Aşağıda eyni bir maddi nöqtənin müxtəlif hərəkət tənlikləri verilmişdir. Hansı halda maddi nöqtə ən böyük əvəzləyici qüvvə təsir edir? Əgər biz variantların hamısına baxsaq, görərik ki, x bərabər x0 üstə gəl, v0t üstə gəl, at kvadrat bölünsün 2 hərəkət tənliyinə oxşur. Yəni, bu maddi nöqtə hamısı bərabər təcili hərəkət edir. Onda t kvadratın əmsalına görə biz təcili tapa bilərik. Birinci A variantında təcil A bölünsün 2 bərabərdir 6 olduğundan buradan A bərabərdir 12 metr bölünsün saniyə kvadratı. İndi hamısını hesablamamış şifahi deyəcəm mən. B variantında t kvadratın əmsalı 3 olduğundan onun təcili A bərabərdir 6. C variantında A bərabərdir mənfi 10. D variantında A bərabərdir 2. Və Y variantında A bərabərdir 4 olacaq. Yəni, hamısını bu qayda ilə hesablayıram. İndi sual qoymuş, hansı halda maddi nöqtə ən böyük əvəzləyici qüvvə təsir göstərir? Hansı maddi nöqtənin təcili böyükdürsə, modulca, burada mənfi müsbət nəzərə alınmır, modulca təcili böyük olan demək ona təsir göstərən qüvvə də böyükdür. Burada A variantında görür ki, təcil 12-dir, qalan 6, 12, 4. Və ən böyük 12 olduğundan doğru cavab 15-də A variantı olacaq. Niyə belə düşündük biz? F bərabərdir MA qüvvə təcillə düz mütənasib olduğuna görə. 16 nömrəli test. Küləsi 1 kiloqramlı cisim saniyədə 50 cm sürətlə düz xətti bərabər sürətlə hərəkət edir. Cismə təsir əvəzləyici qüvvə təbii ki 0 D variantı. 17. Hansı kütləli cismə 500 Nm qüvvənin verdiyi təcil 250 cm bölünsün saniyə kvadratı olacaq? Mən əvvəlcə biz verilənləri yazsaq F bərabərdir 500 Nm, A bərabərdir 250 santimetr bölünsün saniyə kvadratı. Görür ki, cavab kiloqramlandır. Ona görə biz təcili metrə gətirməliyik. Yəni, burada santimetrləndir. 1 metr 100 santimetr olduğuna və ya 1 santimetr 1/100 metr olduğuna bunu yaza bilirik. 2,5 metr bölünsün saniyə kvadratı. Bizdən soruşulur, cismi əvəzləyici təcil hansı kütləli cismə? Kütləni soruşur. M bərabərdir, F bölünsün A düsturuna görə. F-in yerinə yazırıq 500, A-nın yerinə də 2,5. Bunu indi belə də sürət və məxrəci biz ona vursaq, daha rahat görərik cavabın 200 kiloqram olduğunu. 17-də deməli, doğru cavab Y variantı. 30 nömrəli testdə kimi hamısı demək olar tamam nəzəri hissə ilə bağlıdır və ya da ki, çox asan test tapışıqları, onların izahını verməyəcəm. 30 nömrəli testdə baxaq. Cismin təcilini təyin etmək üçün hansı cihazlardan istifadə etmək olar? Deyə bilərsiniz ki, müəllim, bu çətin testmi? Xeyr. Amma bu test tapışığında şagirdlərimiz səhv buraxır. Ona görə bu tip testlərdə çox zaman əsas düzdürə müraciət etmək lazımdır. Newton ikinci qanunu təcil qüvvə ilə düz kütlənə tərsmir. Yəni, A bərabər F bölünsün M. Qüvvə bilirsiniz ki, dinamometrlə kütlə də qollu tərəzi ilə ölçülür. Ona görə də cismin təcilini ölçmək üçün hansı cihazlardan istifadə olunur? Dinamometr və qollu tərəzi ilə. 1 və 4, yəni doğru cavab
B variantı olacak 30 nömrəli testdə. Sonra yenə 31 bunlar eyni olduğundan 37 nömrəli testdə baxaq. Verilmiş cismin təcilinin ona təsir edən qüvvədən asılı qrafiki. Təcil qüvvə ilə düz kütlə ilə tərs mütənasibdir. Yəni Y bərabər KX funksiyası qrafiki necədirsə elə olur. F bölünsün, M burada düz mütənasib olur. Onda cavab olacaq B variantı. 37 nömrəli testin cavabı B. 38 nömrəli test, baxaq. Sabit güvən təsir cismin aldığı təcilin onun kütləsindən asılı qrafiki. Tərs mütənasibdir. Tərs mütənasibin qrafiki hiperboladır. Yəni A bərabərdir F bölünsün M. Y bərabərdir, yəni istəmiz K bölünsün X. Y, X'dan tərs mütənasib, yəni qrafiki hiperbola olur. Düz oraya isə iki qoldan ibarətdir, A müsbət olduqdan. Biz fizikada yalnız bir qoldan istifadə edəcək. D variantı. Yəni 38 oldu D variantı. Baxaq, indi 40 nömrəli test tapşırığına. Qarşılıqlı təsirdə olan iki cismin kütlələrinin nisbəti M1 bölünsün M2 bərabər 2 olarsa olan təcillərinin nisbətini tapın deyir. Bilirik ki, kütlələrin nisbəti təcillə tərs mütənasibdir. Onda M1 bölünsün M2 bərabər A2 bölünsün A1 soruşsaydı bizdən bu 2 olardı. Amma bizdən A1 bölünsün A2-ni soruşduğu üçün bu olur 2-də 1. Yəni doğru cavab A variantı. 40 nömrəli testdən sonra baxaq. 42 nömrəli, çünki 41 buna uyğundur, 42 nömrəli testə baxaq. Cismə təsir edən qüvvələrin əvəzləyicisi şəkildəki kimi yönəlmişdir. Bu cismin təcili hansı istiqamətdədir? Newton ikinci qanunun necəndə orada A bərabər F bölünsün M təcil qüvvə ilə düz kütlə ilə tərs mütənasibdir və deyilmişdir ki, qüvvə onun təsirlə yaranan təcil vektoru istiqamətində yönəlir. Yəni bu vektorun istiqamətləri eyni olur. Burada da şəkildə görürsünüz ki, əvəzləyici qüvvə belə aşağı yönəlib, həmin istiqamətdə bir vektoru görürük. Ona görə də təcil vektorun istiqaməti B olacaq. Sonra 44 nömrəli testə baxaq. Cismə bir-birinin əksinə yönən iki qüvvə təsir göstərir. Bir belə yönəlib F1, F2 də belə yönəlib. Sual belə qoyulub. Əksinə verilmiş iki qüvvənin təsir altında bu cismin təcili hansı istiqamətdə yönəlir? Bu iki qüvvə bir-bir əksinə yönəlindən əvəzləyici qüvvə bunların fərqinə bərabərdir. Yəni modulda F1 çıxılsın, F2. Bunların əvəzləyici təbii ki, bu vektorial şəkildə görürük ki, F1 vektoru daha böyükdür. Ona görə əvəzləyicisi bu tərəfə yönələcək, yəni bizə görə sola yönələcək. Əvəzləyici qüvvə hansı istiqamətdədirsə, təcil də təbii ki, həmin istiqamətdə olacaq. Yəni doğru cavab 1 olacaq, yəni Y variantı 44 nömrəli testdə. 45-46 buna uyğundur. 47 burada sürətlə bağlı olur, ona baxaq. Düz xətli bərabər yeniləşən hərəkətdən cismin sürəti şəkildəki kimi yönəlmişdir. Bu cismə təsir edən qüvvələrin əvəzləyicisi hansı istiqamətdədir? Əgər bu cisim bərabər yeniləşən hərəkət edirsə, V ilə A-nın və yaxud da ki, qüvvələrin istiqaməti eyni olur. Bərabər yeniləşən hərəkətdə. Bu üçü də eyni istiqamətdə olur. Onda V soldan sağa yönəlirsə, bizə görə onda qüvvənin istiqaməti, ona həmin istiqamətdə yönəlir vektor 1 olduğundan C variantı.
47 nömrəli testin cavabı oldu 47'de C. Sonra baxaq biz 48-49 buna uyğun olduğundan 50'ye baxaq. Cismi təsir edən qüvvələrin əvəzlərçi sabit olduqda cismi getdiyi yolun zamandan asılı hansı qrafik düzgün göstərir? Cismi təsir edən qüvvələrin əvəzlərçi sabitsə, bu cisim bərabər yeniləşə hərəkət edir. Bərabər yeniləşə hərəkətdə isə S-in, yəni yer dəyişmənin, el yolun, koordinatın zamandan asılı qrafiki parabolik olur. Yəni D variantında gördüyünüz kimi. 50 nömrəli testin cavabı deməli D. 51-52 bunlar nəzəri sənə bağlı olduğu üçün onları yazmırıq. Bir də baxaq biz 55 nömrəli testə. Verilmiş radiusu çevrə özəlliklə cismin sürəti 2 dəfə azaldıqda ona təsir edən qüvvə necə dəyişər? F bərabərdir MA əvəzləyici. O da bərabərdir M V kvadratı bölünsün R və M V 2 pi R N olduğundan 4 pi kvadratı R N kvadratı olar. Buradan da cismin sürəti 2 dəfə azaltdıqda mən buraları yazmalı deyildim. Mən elə bildim tezlikdən soruşur. Burada sürətlə soruşursa daha qısa deyil burada görünürdü. Çevrə öz hərəkətdə təcil mərkəzə qaçma təcildir. F bərabər M V kvadrat bölünsün R olur. Təbii ki, mərkəzə qaçma təcilinin başqa düsturları da var. Amma niyə bu düsturla yazıram? Çünki verilmiş radiusu deyəndə R konstant qəbul edir və R-in olduğu düsturu tətbiq etmək lazımdır. Başqa düsturlar, yəni bunu yox da. Burada məsələn biz təcilin yerinə omega V də yaza bilərik. Amma orada R yoxdur. Biz deməli, nə sabit verilibsə, o kəmiyyət olan düsturu tətbiq eləməliyik. Ona görə də buradan görürük ki, vermiş radius çevrə özəlliklə mərkəzi qaçma qüvvəsi sürətin kvadratı ilə mütənasibdir. Deməli, sürət 2 dəfə azaltdıqda qüvvə 4 dəfə azalar. Yəni 55-də doğru cavab C variantı. 56 nömrəli test tapşırığına baxaq. Hamar üfüqi müstəvidə sapla bağlanmış M və 3M kütləli 2 tircik vardır. F qüvvəsi ilə 3M tirciyi dartılır. Sapda yaranan gərilmə qüvvəsini hesablayın. Yəni nəzəri sədəm düsturu biliriz ki, F dartı qüvvəsi bərabərdir. M1 üstə gəl M2, məxrizdə də M1 vurulsun T gərilmə qüvvəsi. Bu M1 arxada cismin kütləsidir. Mən şəkil çəkib göstərim. Əyani olsun. Bu M. Bu 3M. Bu da F dartı qüvvəsi. Bu da T gərilmə qüvvəsi. Bu məxrəcdə M1 bu gərilməyə məruz qalan bu hissə var mı? Bundan arxada olan cismin kütləsidir. İndi bizdə T gərilmək və sapda yerindən gərilmək qüvvəsini soruşurum. Onda bax, bu T budur deməli. Kitablarda F, G deyə yazırlar belə. Onda biz yazaq F bərabərdir. M1 üstə gəl M2, M ilə 3M. Cəmi 4M eləyər. Məxrəcdə də arxada cismin kütləsi M olduğundan T. Buradan da T bərabərdir F bölünsün 4 alınar ki doğru cavab
56'da C variantı. 57 növrəli testə baxaq. Yəni həmin düsturu tətbiq edirik. Da F bərabərdir M1 üstəgəl M2 4M'dir. Arxada el cisim indi 3M kütləlidir. Bu da T. Buradan da T bərabərdir 3F bölünsün 4. Yəni 4-də 3F bu da D variantı olacaq 57-də. 58 nömrəli testə baxaq. Başlanğıc sürəti V 0 bərabər 4 metr bölünsün saniyə. Kütləsi 4 kilogram, M bərabər 4 kilogram. Cisim 8 newton, F bərabər 8 newton. Güvən təsiri altında 12 metr, S bərabər 12 metr yol getmir. Onun son sürətini hesablanması tələb olunur. V bərabər sual işarəsi. Biz Newton ikinci qanunu A bərabər F bölünsün M ilə 8 bölünsün 4 bərabər 2 metr bölünsün saniyə kvadratı tapdıq təcili. Belə bir düstur var. Sx bərabərdir. Vx'in kvadratı çıxılsın. V0x'in kvadratı 2ax. Bu düsturdan Sx verilib 12 metr, Vx bizdən soruşulur, V0x 4 bölü kvadratı 16, A 2 olduğuna 2'ni 2'ye vursaq 4, buradan da Vx'in kvadratı çıxılsın 16 bərabərdir 48, Sın kvadratı bərabər 64, Vx də bərabər 8 metr bölünsün saniyə olacaq. Son sürət doğru cavab B variantı 58-də. 59 nömrəli testə baxaq. Cisim 78 newton güvən təsiri altında F bərabər 78 newton 50 metr S bərabər 50 metr yolda sürətini V0 bərabər 5 metr bölünsün saniyə V də bərabərdir 8 metr bölünsün saniyə onun kütləsini hesablayındır M bərabər sonuç yəni bayaqki düsturu tətbiq eləsək bu düsturdan düsturu təzdən yazmayacağım 50 bərabərdir 8-in kvadratı 64 çıxılsın 5-in kvadratı 25 2AX buradan da AX bərabərdir 2 vurulsun 50 14'dən 5 9 39 100 0 tam %39 metr bölünsün saniyə kvadrat bizdən nə isur kütləni M bərabərdir F bölünsün A. F də 78-dir. Bu 0 tam %39 yazırıq. Bunu da biz 78 0 bölünsün 39. Sürətin məxrəci 100-ə vurdum. Bu da 200 kilogram olar. 59 nömrəli testə girəm A variantı. 59-da deməli A variantı. ...62 nömrəli testə baxaq. Kütləsi 1,8 kilogram. M bərabər 1,8 kilogram olan cismə sükunət vəziyyətindən... ...yəni V0 bərabər 0. 1 dəqiqə ərzində T bərabər 1 dəqiqə. O da 60 saniyə olacaq. S bərabər 10 metr yol getdi. Cismə təsirlə əvəzləyici güvəni hesablayın. F bərabər sual işarəsi. Güvəni tapmaq üçün təcil lazımdır. Ona görə yenə S bərabərdir V0T üstə gəl
AT kvadratı bölünsün 2 düstüne müracaat edirik. Başlangıç açısı 0 olduğundan bu evet 0'a gelir. Bu 10 beraberdir. AT 60'lı kvadratı 3600. Ki buradan da A beraberdir. 20 bölünsün 3600. 0'dan 0 geçsin. 180'de 1. A demel oldu. 180'de 1. F beraberdir. M A düstüne göre M 1 tam 10'da 8. A da 180'de 1. Buradan biz yazabilirik. 180 vurulsun 10 üstü menfi 2 kimi yazabilirik. 1 tam 10'da 8'i ben hem 100'e vurdum hem de 100'e böldüm. Onu da böyle yazmalı. 180'ler ixtisar ki 10 üstü menfi 2 0 tam %1 Newton demek. %1 Newton bu da C variantı olacak. 62'de oldu C variantı. 63 nömrəli test. Kütləsi 200 gram olan cismin hərəkət tənliyi və cismi təsir əvəzləyici güvən tap. X bərabər 10 üstə gəl 2T üstə gəl 4T. Bunu müqayisə eləsək X 0 üstə gəl 0T üstə gəl AT kvadrat bölünsün 2-yi. A bölünsün 2-nin yerində 4 dayanıb. Buradan tərcili tapdıq biz 8 metr bölünsün saniyə kvadratı. Əvəzləyici güvəni soruşur. F əvəzləyici bərabər MA. Bu da M 200 qramdır. Onu 0,2 kiloqram yazırıq. 8. Bu da 1,6 Newton. 1,6 Newton B variantı. 63-də deməli B oldu. İndi baxaq 65 nömrəli test. M bərabərdir 0,2 kiloqram malik cismə. T bərabərdir 5 saniyə ərzində. F bərabər 0,1 Newton qüvvə təsir isə bu müddət ərzində cisim nə qədər yol gedər. V 0 bərabər 0 bizdən yolu soruşur. Bəli. Əvvəlcə A bərabərdir F bölünsün M düsturundan. F verilib 0,1 M də 0,2 bu 0,5 kiloqram eləyər. Sonra S bərabərdir son yol düsturunda burada V0T V0T'dan onu atırıq. AT kvadrat bölünsün 2 A 1 A 0,5 T 5 verir kvadratı 25 bölünsün 2 bu da 4'te 25 demektir. 6 tam %25 A variantı olacak. 65 nömrəli test. 66 nömrəli testə baxaq. Cismi təsir edən güvəni 6 Newton artıqda onun təcili 3 dəfə artmışdır. Başlanğıc anda cismi təsir edən güvəni hesablayın. Newton 2-ci qanundan bilirik ki, güvvə təcillə düz mütənasibdir. F A ilə düz mütənasibdir. Güvvənin 6 Newton, əvvəl deyək ki, güvvə F1 idi, təcil də A1 idi. Güvvəni artırdıqda 6 Newton, təcil 3 dəfə artıb. Əvvəl A1 idi. F1-i soruşur. Buradan F1 bölünsün, F1 üstə gəl 6 bərabərdir. A1 bölünsün 3 A1. A1-lər ixtisar getdi. Buradan 3 F1 bərabərdir. F1 üstə gəl 6. Buradan da F1 bərabərdir. 6 bölünsün 2. O da 3 Newton olub öncə. Mənə A variantı oldu 66-da.
67 nömrəli testə baxaq. Avtomobilin sürəti V bərabərdir 10 üstəgəl 0,10.5 T qanunla uyğun olaraq dəyişir. Avtomobilin kütləsinin M bərabər 1,5 ton olduğunu bilərək ona təsir edən əvəzləyici güvən hesablayın. F bərabərdir MA əvəzləyici güvə. Burada M bizə bir 1,5 onu kilograma çevirəndə minə vurmaq lazımdır. A'nı hardan tapırıq? V bərabər V0 üstə gəl AT düzsündən müqayisə edirik. Görürük ki, A'nın yerində 0,5 durub. Buraya 0,5. Bu da 1,5'i 2'de 3 kimi. 0,5'i de 2'de 1 kimi yazaq. Bu da 1000. Bərabərdir. Burada 1000'i 4'e yaxsan 250, onu da 3'e vuranda 750 Newton olacaq ki, testin cevabı, doğru cevab C variantı. 68 nömrəli testə baxaq. Maddi nöqtənin koordinatının zamandan asılığı verilib. X bərabərdir. 10 çıxılsın 4T, üstə gəl 2T kvadratı. Əvəzləyici güvən 8 Newton. Əvəzləyici güvən 800 Newton olduğunu bilərik. Maddi nöqtənin kütləsini tapın. M bərabərdir. F bölünsün A. F 800 verilib. A bölünsün 2'nin yerində 2 deyilir. Buradan A bərabər 4. Yəni X bərabər X0 üstə gəl B0 T üstə gəl A T kvadratı bölünsün 2 düzlə müqayisə edək. Tapırıq biz A 4'dür. Də 200 kilogram olacaq. Doğru cavab deməli 68-də B variantı. 69 həcmi V bərabərdir 50 santimetr kubu olan bir cins cismin təcrini onun təsirini küvədə asılı qraf vermişdir. Cismin sıxlığını hesablayın. R bərabərdir M bölünsün V-dir. Evet, cavablara baxın, görür, kilogram bölünsün metr kubu ilə verilib. Onda həcmi biz metr kubuna gətirməliyik. 50 vurulsun 1 metr 100 santimetrdir. Ona görə də 1 metr kubu 1 milyon santimetr kubudur. Və tərsinə desək, bu milyonda 1 metr kubudur. Milyonda 1-i də yaza bilərik hesablamalarda asan olsun. Deyən belə metr kubu ilə ifadə elədik. İndi verilən qrafikdə girelim. Təcrinin qüvədən asılı qrafikinə görə biz M bərabərdir F bölünsün A düsturunda F 2 olanda A 5-dir və ya F 4 olanda A 10-dur. Fərq eləməz, yəni ixtisar edəndə 2-də 5, 5-də 2 olur. Deməli kütləni yəni 5-də 2 və ya 0,10.4 yaza bilərik. Həcmdə 50 vurulsun 10 üstü mənfi 6-dır. Bərabərdir. Sürət və məxrəci biz 100-ə vursaq hesablamaları rahat etmək üçün. Burada 40 olacaq. 50 50 vurulsun 100'e vuranda bu 550, 2 tane 0 da əlavə edək, bu 10 üstü mənfi 6 da bərabərdir. 40 bölünsün, bu 3 tane 0, 10 üstü mənfi 6, bunlar gedər, 5 vurulsun, 10 üstü mənfi 3, 40 ile 5 ixtisar gedər, bu da 800 kilogram bölünsün metr kubu. Təbii ki, bunu burada da eləmək olar 0,4-ü bölməklə, amma mən tam ədədlərə çevirmək üsulunu tətbiq eləməyi öyrətmək istəyirəm ki, təbii ki, bilən çoxdur, bilməyənlərə, yəni bu səmərəli üsuldur, vergüldə şagirdlərimiz səhv bıraxdığı üçün bu üsuldan istifadə etmək səmərəlidir. Burada minə vuranda 8-i minə vuruqda burada 8000 olacaq.
Cevap 8000 Y variantı. İndi baxaq 70 nömrəli testə. Newton bölünsün kilogram metr. Hansı fiziki kəmiyyətin vahidi olduğunu tapmalıyıq deməli. Burada Newton törəmə vahidi, kilogram metr əsas vahidlərdir. Hər bir fiziki kəmiyyəti əsas vahidlərin ifadə olunmasını bacarmaq lazımdır ifadə etməyi. Əgər siz onu bilirsinizsə, yəni Newton yerinə deməli kilogram metr bölünsün saniye kvadratı yazmak olur. Burada da kilogram vurulsun metr. Burada kilogramla metr ixtisar getdi. Qaldı burada 1 bölünsün saniye kvadratı. Oradan da kök altından 1 bölünsün saniye çıxar ki bu da tezliğin vahididir. Onda 70 nömrəli testin cevabı olacak B variantı. Bunu bir qaydanı yəni biləndə nə etmək lazımdır? Onu çoxlu ona izahat vermeye ihtiyacı var. 71 de buna uygun ve her bir fəsildə de buna uygun test tapşırıqları var ve blok imtihanında da karşımıza çıxacak. Daha 76 nömrəli test tapşırığına. Sünnet halından sabit əvəzləyici güvenin təsir hərəkətlə cismin getdiği yolun zamandan asılı qrafiki. Sabit əvəzləyici güvenin, yəni F konstantsa, şimdi beraber təcili hərəkət edir, yəni A'da konstantdır. Onda bu için beraber təcili hərəkət edir dedik. Onda yolun veya yer dəyişmənin veya koordinatın zamanını asılı qrafiki B variantında kimi olacak. Sabit əvəzləyici güvən təsirində cismi getdiyin zamandan asılı qrafiki. Bu 75, 76 yazdım. Bu 75 nömrəli düz cəmsidən. 76'ya da baxaq. Cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiki verilmişdir. Bu cismə təsir edən güvənə əvəzləyicinin proyeksi zamandan bu qrafikə baxanda bu qrafiki bərabər təcili hərəkətdə də dönəkdir. Əvvəlcə qrafikin özünü düzgün oxumağı bacarmaq lazımdır. Bu cisim əvvəlcə V0 müsbət olduğuna seçmiş ox istiqamətində bərabər yavaşlayan. Seçmiş ox istiqamətində bərabər yavaşlayansa, onda V0 ilə A'nın istiqamətləri fərqlidir. Davamda isə seçmiş ox istiqamətində bərabər yerləşən hərəkət edir. Onda V ilə təcrin istiqamətləri eynidir. Bərabər yavaşlayanda fərqli olur, bərabər yeniləşəndə ikisi de eyni olur. Burada əvvəlcə V0 müsbət olduğundan, məsələn A deməli mənfidir. Sonra hər ikisi seçilmiş olsa hər ikisi müsbətdir. Bizdən də qüvvənin zamandan asılı qrafikini istəyir. Qüvvə də təcrinlə eyni olduğundan onda əvvəlcə mənfi, sonra müsbət olan variant D variantı. Deməli, Fx'in zamandan asılı qrafiki əvvəlcə belə olacaq, sonra belə olacaq, bu da D variantında görək doğru cavab. 76'dan sonra 77'ye baxaq, bunlardan şagirdlər çətinlik çəkir. Cismin sürətinin proyeksiyasından zamandan asılı qrafiki verilmişdir. Bu cismə təsir edən güvənin əvəzləyicisinin proyeksiyasının zamandan asılı qrafikini soruşur. Burada görür ki, əvvəlcə bu cisim başlanış sürəti sıfır olmaqla seçilmiş ox istiqamətində bərabər yeniləşən hərəkət. Seçilmiş ox istiqamətində bərabər yeniləşən hərəkətinə AX böyükdür, sıfır. Davamda isə seçilmiş ox istiqamətində bərabər yavaşlayan hərəkət edir. Onda V ilə təcrinin işarələri, yəni istiqamətləri fərqli olacaq. Seçilmiş ox istiqamətində bu müsbətdir, onda təcrin mənfidir. Deməli, əvvəlcə təcil müsbətdir, sonra mənfi. Əvvəlcə təcil müsbət, sonra mənfidir. Belə olanda qüvvə də eyni olur dedik bayaqda.
müsbət, mənfi olan variant bu 77-də Y variantı. 78. Cismin sürətinin proyeksiyon zamandan asılı grafiki verilib. Bu cismi təsir edən əvəzləyici qüvvənin proyeksiyon zamandan asılı grafiki hansıdır? Yəni burada görürük bu cisim başlanıb sürət müsbət olmaqla V0 böyükdür 0. Seçmiş bunu bərabər yeniləşən hərəkət edir. Onda AX də böyükdür 0. Yəni FX də böyükdür 0. Sonra davamında düz xətti bərabər sürətli hərəkət edir. Deməli təcilsiz hərəkətdir. Onda FX də əvəzləyici də 0-dır. Sonra davamında seçmiş o istiqamətində bərabər yavaşı hərəkət edir. Onda AX kiçikdir 0. FX də kiçikdir 0. Yəni əvvəlcə F müsbət, sonra 0, sonra mənfi. Müsbət 0, mənfi. Müsbət 0, mənfi. Bunu görürük B variantında. Deməli 78 nömrəli testin cavabı B variantı. 79 nömrəli test. Sürətli güvənin proyeksiyasının zamandan asılı qrafiki verilib. Bu cismin sürətin proyeksiyasının zamandan asılı qrafiki. Demə əvvəl izahat verdiklərimin tərsidir və başlanğıc sürətin proyeksiyası da önəmlidir. Bu böyükdür 0. Bu cisim əvvəlcə deməli F güvə müsbətdir görürük. F x böyükdür 0 isə deməli AX də böyükdür 0. Həm V0 müsbət, həm AX müsbət. Demək, əvvəlcə bərabər yeniləşən hərəkət edir seçilmiş o istiqamətində. Bunlar bizə deyir ki, V0X müsbət olduğuna seçilmiş o istiqamətində. Təcil də müsbətdir. Bunlar hər ikisi müsbət, həm də eyni seçilmiş o istiqamət olduğundan deyir ki, seçilmiş o istiqamətində bərabər yeniləşən. Sonra və sürətdə sıfır deyil. Başlanan sürət bunu qeyd edək ki, qrafikləri tapanda o bizə lazım olacaq. Davamında deməli qüvvə 0-dır. Əvəzləyici qüvvə 0. Əvəzləyici qüvvə 0, sonra təcil də 0-dır. Onda sürətin proyeksiyası konstant, sabitdir. Yəni zaman oxuna paralel olacaq. Davamında qüvvə mənfidir. Fx kiçikdir 0. Onda AX kiçikdir 0. Bu cisim seçmiş o istiqamət hərəkətini davam elətdirirdi. Təcil mənfi olduğundan sürət müsbətdir. Bir-birinin əksinə yönəldiyinə bərabər yavaşa hərəkət edəcək davamında. Deməli, əvvəlcə seçilmiş o istiqamətində bərabər yeniləşən, sonra cüz xətti bərabər sürətli, sonra bərabər yavaşan. 79 nömrəli testin cavabı oldu B variantı. 80 nömrəli testə baxaq. Cismin yer dəyişməsinin proyeksiyanın zamandan asılı qrafiki verilmişdir. Hansı qraf bu cismi təsir edən qüvvələrin əvəzləyicisinin proyeksiyanın zamandan asılığına uyğundur sualı qoyulub. Əvvəlcə yenə yer dəyişmənin proyeksiyanın zamandan asılı qrafikini oxumağa çalışaq. Bu cisim əvvəlcə seçilmiş oxun əksi istiqamətində bərabər yavaşlayan, sonra dayanıb, sonra seçmiş ox istiqamətində bərabər yeniləşən hərəkət edib. Seçmiş oxun əksi istiqamətində bərabər yavaşlayandırsa, onda deyirik ki, qüvvənin proyeksiyası mənfidir. Sonra hərəkət etməyib, deməli qüvvə sıfırdır. Sonra seçmiş oxun bərabər yeniləşən hərəkət edibsə, deməli qüvvənin proyeksiyası müsbətdir. Deməli, əvvəlcə fx mənfidir, sonra fx bərabər 0. Təbii ki, bunlar hamısı əvəzləyici qüvvədən gedir söhbət. Hamısı müsbətdir. Bərabər təcili hərəkət f konstant olduğunda təbii ki, təcil qüvvə varsa zaman oxuna paralel olacaq. Yəni 80 nömrəli testin cavabı oldu C variantı. 81 buna uyğundur. 82 nömrəli testə baxaq. Cismin sürətinin proyeksiyası zamandan asılı qrafiki verilmişdir.
Bu cismi təsir edən qübələrin əvəzləyicisinin proyekt zamandan asılı qrafiki hansıdır sualı qoyulub. Əvvəlcə görürük ki, qrafikdən bu cisim seçmiş obstikamenti bərabər yavaşa hərəkət edib. Onda təcilin də qüvvənin də proyeksiyası mənfidir. Sonra düz xətti bərabər sürətli hərəkət edibsə, F əvəzləyici sıfıra bərabər. Əvvəlcə mənfi, sonra sıfır. Bunu görürük Y variantında. Deməli, 82 növrəli testin cavabı oldu Y variantı. 83 84 əslində bunlar eynidir. 84-də də izah edərək cismin sürətinin proyeksiya zamanından asılı qraf verilmiş. Bu cismə təsir edən qüvvələrin əvəzləyicisinin proyeksiya zamanından asılı qraf kansıdır. Yəni qrafiki oxumağa çalışaq. Əvvəlcə cisim 0T1 müddətində başlanğıc sürət mənfi olduğundan seçilmiş oxun əksi istiqamətində bərabər yavaşlayan V0 kiçikdir 0 olduğundan bərabər yavaşlanda AX böyükdür 0. Onda Fx də böyükdür 0. Davamında T1-dən sonra seçmiş ox istiqamətində bərabər yeniləşən sürət müsbətdir. Deməli, onda təcil də müsbətdir, qüvvə də müsbətdir. Davamında deməli Fx böyükdür 0. Bütün hərəkət müddətində qüvvə müsbətdir. 84-də deməli doğru cavab. Əvvəlcə mə B-sü mənfiç A müsbət, davamında da bərabər yenişən A müsbət, A variantı. 84-də A. 85 nömrəli testə baxaq. Cismin sürətinin proyeksiya zamanından asılı qrafiki verilib, bizdən qüvvənin proyeksiya zamanından asılı qrafikini istəyir. Yəni qrafiki oxumağa çalışaq. Əvvəlcə bu cisim seçilmiş oxun əksi istiqaməti düz xətti bərabər sürətli. Deməli, əvvəlcə F əvəzləyici bərabər 0. Sonra seçilmiş oxun əksi istiqamətində bərabər yavaşlayan. Sonra seçilmiş oxun istiqaməti bərabər yeniləşən. Bütün hərəkət təcil də qüvvədə davamında olacaq müsbət. Yəni 0, sonra müsbət. Bunu da görürük biz B variantında. 85 nömrəli testin cavabı B oldu. 86. Təsirin qüvvənin zamanı asılı qrafik verilib, hansı zaman içində cisim bərabər təcil hərəkət edir. Qüvvə sabit olan hissədə bərabər təcil hərəkət edir. Görürük ki, AB hissəsində F qüvvə konstantdır. Onda bərabər təcil hərəkət edir. Yəni AB hissəsində yalnız AB hissəsində 86D. Sonra 87 buna uyğun 88-ə baxaq. Düz xətli hərəkətdə cismin yer dəyişməsinin modun zamanına asılı qrafik vermişdir. Hansı ifadələr doğrudur? Deyir ki, həmişə yolun, yer dəyişmənin, koordinatın zamandan asılı qrafik belədirsə, bu maddi nöqtə düz xətti bərabər sürətli hərəkət edir. Yəni V konstantdır. Həm modu cəm F əvəzləyici 0-dır, AX 0-dır. İndi görək nədir? 1. Sürət sabitdir, doğrudur. Təcil 0-dan fərqli sabitdir, yanlış. Qüvvələrimiz 0-a bərabər doğru. 1 ilə 3 doğru B variantı deməli. 88 nömrəli testin cavabı. 89-a baxaq. Cismi təsir edən qüvvənin əvəzləyicisinin proyeksiya zamanından asılı qrafik verilir. Hansı zaman intervalında cismlə bağlı hesablama sistemi inersial hesablama sistemidir? Cismi təsir göstərən qüvvənin əvəzləyicisi sıfırdırsa, həmin intervalda onunla bağlı sistem inersial hesablama sistemi kimi qəbul etmək olar. Burada görürük ki, T4-T5-də əvəzləyici göz sıfırdır. Demək, bu intervalda həmin cismlə bağlı sistem inersial hesablama sistemi ki qəbul etmək olur. T4-T5 89 A variantı. Və niyəsini də dedim. 91. Qarşı-qarşı hərəkətlə iki kürə elastiki toxuşur. Kürələrin bir-birə qarşı təsir qüvvələrinin
və onların aldıqları tərcilərin modları arasında hansı münasibət doğrudur? Newton ikinci qanuna görə F1 bərabər mənfi F2, yəni təsir əks təsirə bərabərdir. Qüvvələr yəni bərabərdir, amma aldığı tərcilər kütlə ilə tərs mütənasibdir. A1 bölsün A2 bərabər M2 bölsün M1 bərabərdir. M2 2M'dir, M1 də M bərabər 2. Tərcilərin nisbəti buradan A1 bərabər 2, A2. F1 bərabərdir F2, A1 bərabərdir 2, A2. Hansı variantdadır? 91-də Y variantında görürük biz bunu. 91-dən sonra baxaq, 92. Həmçinin tək cüt demədən fərqli test tapın izahını verməyə çalışacağım. 80 kilogram kütləli paraşütçü düz xətti bərabər sürətli hərəkət edərək aşağı düşür. Havanın müqamət qüvvəsinin qiymətini hesablayın. Yəni, nəzər isə də buna uyğun düstur var. Birinci yazaq, əvəzləyici qüvvə bərabər MA. Əgər 80 kilogram paraşütçü düz xətti bərabər sürətli hərəkət edirsə, ona təsir göstərək MJ ağırlıq qüvvəsi və havanın müqamət qüvvəsi. Bu iki qüvvənin təsiri altında A tərcini alır. MJ burada 80 vurulsun 10, çıxılsın FM. Bərabərdir 0. Niyə 0 yazdım? Çünki düz xətti bərabər sürətlidir. A bərabər 0 tərcini. Buradan da FM bərabərdir ilə 80 newton olacaq. 92 növ 80 vurulsun 10 800 newton. O da doğru cavab Y variantı 92-də. 93 növləri testə baxaq. M1 bərabərdir M. M2 bərabərdir 2M olan iki maddə nöqtə radiusları R1 bərabər R və R2 bərabər 2R olan çevrilər üzrə eyni sürətlə hərəkət edir. Maddə nöqtələrə təsir edən əvəzləyici qüvvələri müqayisə edin sualı qoyulub. Biz yaza bilərik. Qüvvələri soruşursa, yazaq F1 bölünsün F2, buradan da M1, A1, M2, A2. Burada kütlələri birinci yazıb yerinə onu biraz sadələşdirək. M1, M'dir, M2 də 2M. Burada M'lər ixtisar gedər, 2-də 1. A1 bölünsün A2. Çevrə üzrə hərəkətdə də xətti sürət eyni olduğundan elə verilib şərtdə V1 bərabərdir V2. Səhv eləmirəmsə çevrələr üzrə eyni sürətlə deyir. Onda biz tərcini yerinə yaza bilərik ki V kvadratı bölünsün R1 və V kvadratı bölünsün R2. Niyə V-lərə indekslərinə 1-2 yazmadı? Çünki onlar eyni olduğundan ixtisar gedəcək. Onda 2-də 1 R2 bölünsün R1. 2-də 1 R2 2R-dir. R1 də R. İkilər də ixtisar getdi 1. Deməli, F1 bölünsün F2. Nisbəti 1-ə bərabərs, bu da C variantı. 93 növrəli testin cavabı oldu deməli C variantı. Baxaq 94 növrəli testdə. Düz xətli hərəkətdə cismin yer dəyişməsinin qrafiki şəkildəki kimidir.
Yer dəyişmənin, yolun, koordinatın zamandan asılı qrafiki belədirsə, mən bu cisim və ya maddi nöqtə bərabər təcili hərəkət edir. Bərabər təcili hərəkət nə deməkdir? A və F konstant. Sürət sabitdir, yanlış. Təcil sabit və sıfırdan fərqlidir. 2 doğru. Ona təsir edən güvən əvəzləri sıfırdan fərqlidir və sabitdir, doğru. 2 ilə 3 doğrudur. Y variantı 94 nömrəli testdə. 95 nömrəli testdə baxaq. Düz xətti hərəkət cismi yer dəyişmə zaman qrafik şəkildə kimidir bu cisim üçün? Bəli, bu cisim qrafikə baxan kimi deyir ki, düz xətti bərabər sürətlə hərəkət edir. Yəni sürət sabitdir, təcil sıfırdır, əvəzləyici qüvvə də sıfıra bərabərdir. Yəni hər 3 şərt doğrudur. 95 A variantı. 96 nömrəli testə baxaq. Üfüqi səth üzərində sürtünməsiz hərəkət edən 25 kilogram kütləli cismə sürət vektoru ilə 60 dərəcəli bucaq əmələ gətirən istiqamətdə 200 newton qüvvə təsir edir. Cismin tərcinin proyeksiyasını hesablayın. Deməli, bu yer səthi olsun, bu cisim buna üfüqlə və ya sürət vektoru ilə 60 dərəcə bucaq təşkil edən F bərabər 200 newton qüvvə təsir göstərir. Bu bucaq 60 dərəcə dedik. Kütləsi 25 kiloqramdır. Tərcinin proyeksiyasını soruşur. A bərabərdir F bölünsün M. Burada F həmişə deyir ki, Newton kinetikanın F əvəzləyici qüvvədir. Əvəzləyici qüvvə bu 200 Newton deyil. Ama burada belə bir düz bucaqlı üç bucaq alınır. Onda bu əvəzləyici qüvvə V, yəni hərəkət istiqamətindən üstdə düşür ki, o da F kosinus alfa nə hesablanır. Yəni 200 vurusun kosinus 60 dərəcədə orada yazılıb veriləndə 2-də 1-dir. M də 25 kiloqram. Bu da bərabərdir 4 metr bölünsün saniyə kvadrat. Olar ki 95-də 96-da 4 Y variantı. 97 nömrəli testə baxaq. Yükü şaqülü qaldıran zaman kanatın gərilmə qüvvəsi ağırlıq qüvvəsindən 3 dəfə böyükdürsə, yükün təcilini hesablayın. Yenə Newton ikinci qanunu yazsaq, əvəzləyici bərabər MA. Əvəzləyici deməli, yük yuxarı qalxırsa, onda T gərilmə qüvvəsi MJ ağırlıq qüvvəsindən böyükdür. MA. Və deyir ki, ağırlıq qüvvəsindən 3 dəfə böyükdür. Yəni T gəlməyin yerinə 3 MJ yaza bilərik. Sın MJ bərabərdir MA. Bu da M-lər ixtisar gedər. 2J bərabər A. Bu da J də 10 olduğundan elə verilib. A bərabər 20 metr bölünsün saniyə kvadratı. Yəni doğru cavab A variantı olacaq 97-də. 98. Bir-birinə 60 dənə bucaq əmələ gətirən və qiymətləri 5 və 3 newton 2 güvən təsiri altında kütlələr 200 qram cismin aldığı təcil. Aldığı təcili tapmaq üçün 98. Əvvəldə əvəzləyici güvəni tapa. F əvəzləyici bərabərdir. F1-in kvadratı üstə gəl, F2-nin kvadratı üstə gəl, 2 F1, F2, kosinus, alfa. Verilənləri yerinə yazsaq, F1, 5-di kvadratı 25, F2, 3-di kvadratı 9, 2 vurulsun, 5 vurulsun, 3, kosinus 60 dərəcədə 2-də 1-di. 25, 34, bu da 15, 49, oradan da 7. Şəhərləyəcək ki, 7 newton. Aldığı təcil A bərabərdir F bölsün M, F əvəzləyici 7, M də 200 qramdır. Onu yazırıq 0,2 kiloqram.
Bu da 70 bölünsün 2, yani 35 metre bölünsün saniye kvadratı, yani 98 C bölündü. 99 nömrəli testə baxaq. Cisim saniye kvadratında 2 metr təcillə qaldıran zaman trosta yaranan gərilmə qüvvəsinin onu həmin təcillə endirdikdə yaranan gərilmə qüvvəsinə olan nisbətini hesablanması tələb olunur. Değil mi? Əvvəlcə deməli təcillə qaldırdıqda onda T gərilmə MJ-dən böyükdür, bərabər MA-dır. Hərəkət tənliklərini yazırıq. Aşağı düşəndə isə MJ böyükdür T-dən. Hərəkət tənliklərini yazırıq. A verilib bizə, yəni gəlmə qüvvəsinin endirikdə yəni gəlmə qüvvəsinə olan nisbət. Burada birincidən T bərabərdir MA üstə gəl MJ. İkincidən isə T bərabərdir MA çıxılsın MJ. Bunu T1 T2 yazaq. T1 T2. Bunların nisbətini soruşur bizdən. T1 bölünsün T2. O da bərabərdir. Burada T1-də M-i mötərizə xaricinə çıxardıb yazsaq A üstə gəl J. M mötərizə A çıxılsın J. M-lər ixtisar getdi. 2 üstə gəl 10. Da mənfi olur. Onu nəzərə almayacaq. Biz J çıxılsın A yaza bilərik. 10 o da 8-də 12 1 tam 10-da 5 D variantı olacaq 99 nömrəli testdə. 100 nömrəli testdə baxaq. 4 m tezini 3 dəfə artıqda cismə təsir edən qüvvə 40 N. Onu təsir edən qüvvənin əvvəlki qiymətini F qüvvə bərabər deməli MA M 4 pi kvadratı R N kvadratı düzdür var təcilin. Buradan görürük ki F N kvadratına mütənasibdir. Qüvvə F1 tezlik N kvadratı. Tezliyi 3 dəfə artırdıqda qüvvə 40 N artmışdır. 3 dəfə 9 N kvadratı olar. Bunları tərəf-tərəfə bölsək F1 bölünsün F1 üstə gəl 40 bərabərdir N kvadratı bölünsün 9 N kvadratı. N kvadratları ixtisar getdi. 9-da 1. 9 F1 bərabər F1 üstə gəl 40. Yəni buradan F1 bərabərdir 5 N. Bu da doğru cavab C variantı olacaq 100 nömrəli testdə. 101 nömrəli testdə kütlələrin nisbətini soruşur. M2 bölünsün M1 bərabərdir. Burada birinci cisim üçün F2 olanda təcil 3-dür. Yəni 3-də 2 yaza bilirik. Çünki kütlə F bölünsün M-dir. Kütlə F bölünsün A-dır. Bunu 3-də 2 yazdıq. Bunu M2 bölünsün M1 deyirsə 4-də 2 izləyirəm. 4-də 2. Çünki ikinci cismi yazmalıyıq. Biz təcil 2-dir. Tezləyə yazaq bunu. M, deməli, burada F2 bölünsün A2. F1 bölünsün A1. Bərabərdir. F2 4 olanda A2 değil mi? Nisbəti 2. F1 3'ün 2 olanda 3 bu. 3'də 2. Ters de vurmaya gelende bu 3'e beraber olur. Yani 101 nömrəli testin cevabı olacak C. 103 nömrəli testdə
Cismi təsir göstərən güvənə əvəzləyicisinin zamandan asılı qraf görür. Sürətin proyeksiyonu zamandan asılı qrafını soruşur. Görür ki, bu cisim əvvəlcə bərabər təcili, sonra düz xətti bərabər sürətli hərəkət edir. Bərabər təcili, sonra düz xətti bərabər sürətli və də 103 Y variantı olacaq. Doğru cavab. 105 nömrəli testə baxaq. Bu cisim deməli V0-a görə seçilmiş oxun əksi istiqamət hərəkət. Niyə elə dedik? Çünki X oxu, yəni seçilmiş ox soldan sağadır. Bu cisim gedir sağdan sola. Yəni seçilmiş oxun əksi istiqamətində V0 sürətinə hərəkət edir. Amma qüvvə sürət vektorun əksinə yönəlib. Qüvvə əksinə yönəlibsə V0-ın demə təcil də əksinə yönəlib. Elə ilin əvvəlindən deyirik ki, deməli bütün nəzəri dərslərdə sürətlə tərcil əks istiqamətin bərabər yavaş hərəkət edir. Arabacı seçilmiş oxun əksi istiqamətində bərabər yavaş hərəkət edir. Yəni doğru cavab 105-də B variantı. Sonra 107-yə baxaq. Bunlar eyni tip testlərdir. 106, 107. Burada görür ki, yenə B0-la seçilmiş oxun üçün fərqlidir. Amma B0-la F eyni istiqamətdədir. Onda deyir ki, seçilmiş oxun əksi istiqamətində bərabər yeyinləşən, seçilmiş oxun əksi istiqamətində bərabər yeyinləşən C variantı olacaq 107-də. (Gülüyor) 109 nömrəli test var, çox maraqlı test tapşırıldı bu. Sınaqlarda, blokda rast gələ biləcəyiniz test. Deməli, R radiuslu polad kürə F qüvvəsi müəyyən təcil verir. R bölünsün 2 radiuslu polad kürəyə hansı qüvvə həmin təcili verər? Bu tip test sorusuna rastlaşdıqda o dəqiqə kürənin həcm düsturunu xatırlayın. 3-də 4 pi R kubu. Qüvvə də F bərabər MA və bərabər Rho VA. Onda Rho 3-də 4 pi R kubu A. Burada görürük ki, qüvvə R kubu ilə mütənasibdir. Ona görə də əvvəl demək radius R idi, onda qüvvə F idi. İndi radius R bölünsün 2 olanda deməli belə deyək də kütlə R kubu ilə mütənasibdir. Qüvvə də M ilə mütənasibdir. Deməli, kütlə radius 2 dəfə artanda kütləsi 8 dəfə artır. Radius 2 dəfə azalır, kütləsi 8 dəfə azalır. Onda deməli, qüvvə radiusunun kubu ilə mütənasib olmuş olur. Kütlə ilə düz, kubu ilə də radiusun isə kubu ilə mütənasibdir. Ona görə də biz R bölünsün 2 radiusu kürə ilə əvəz elədikdə onda həmin təcili 8 dəfə kiçik qüvvə verə bilər. Əvvəlki qüvvədən 8 dəfə. Çünki kütlə 8 dəfə azalır, onda qüvvəni də 8 dəfə azalmaqla. Niyə? A-nın sabit qalması üçün. Kütlə 8 dəfə azalıbsa, F də 8 dəfə azalmalıdır. Doğru cavab deməli 109-da C variantı. İndi baxaq biz 111-ə uyğun olan kimi bunları elədik. 113 nömrəli testə baxaq. Hamar üfüqi müstəvidə qoymuş M, 2M və 3M kütləli 3 kub safla bir-birinə bağlamışdır. 3M kütləli kub F qüvvəsi ilə dartılır. Safın T gəlmə qüvvəsi 20 N olarsa F dartıq qüvvəsini hesablayın. Buna uyğun test bayaq elədik əslində. Amma orada saf 2 cismə əlaqələndirir. Burada 3 dənə müxtəlif kütləli cisim var. Amma düstur yenə eyni olaraq qalır. Bizdən T verilib F, gəlmə, F dartıq qüvvəsi soruşulur. Deməli, M1 dedik ki, gəlmədə arxada olan cisimdir. O M kütləyə malikdir. Burada
Bu cisimdir. Karşıda olan ise F dartı tərəfdə olan 2M, 3M, 5M'dir. Yəni məxrəcə M yazırıq. T'dir bizə verilib 20. Burada da 6M bölsün. M'lər ixtisar gedər. 6 vurulsun 20 bərabər 120 Newton olacaq dartı qüvvəsi. Yəni doğru cavab 113-də A variantı. 114, 115 eynidir. Bir dənəsini də izahat verək. 116. Yenə burada indi T gəlmə qüvvəsini həmin düsturda F-in yerinə 12 yazırıq. Çünki bizə indi F verilib. Sonra arxadayı cisim T-dən arxadayı 3M-dir. Yəni M1 3M-dir. O biri M2 isə 2M-lə M 3M. İkisi birlikdə məxrəcə də 3M yazırıq. Vurulsun T. Bu da bərabərdir. 6M eləyər 2T. T də bərabərdir. 6 Newton olar ki, 116-da doğru cavab Y variantı. 117-yə baxaq. Birinci halda cismin təcili 2 metr saniyə. İkinci halda isə 3 metr saniyə kvadratdır. Cisimlərin kütlələrinin M2 bölünsün M1 nisbətini hesablayın. Birinci cisim üçün M1 bərabərdir. F bölünsün, yəni F1 bölünsün A1. F1 10-dur, A1 də 2, yəni 5 kilogram. M2 bərabərdir, yəni F2 bölünsün A2-dir. F2 24-dür. Burada biz M2... Burada M1 və M2 üstəyən M3. M2 üstəyən burada da M1, M2. M1 üstəyən M2. Bərabər 24 bölünsün 3. Bu da bərabər 8. Biz M1 5 tapmışıq. 5 üstəyən M2 bərabər 8. M2 bərabərdir 3. 3 kilogram. M2 bölünsün M1 nisbəti. M2 bölünsün M1 nisbəti. 3 bölünsün 5. 5 də 3. O da A variantı. 117-də deməli A variantı oldu. 119 nömrəli test tapışına baxaq. ELF-in diagramda düz xətt boyunca hərəkət edən A və B avtomobillərinin sürətlərinin proyeksiyasının zamandan asılı qrafikləri uyğun bəndləri müəyyən edindir. Qrafikə baxanda A cismi üçün deyirəm, başlanğıc sürət mənfi olmaqla seçilmiş oxun əksi istiqamətinə bərabər təcili hərəkət edir. B avtomobili isə başlanğıc sürət mənfi olmaqla seçilmiş oxun əksi istiqamətinə bərabər yavaşlayan hərəkət edir. Bunları biləndən sonra cavablara baxaq. 1. Təsir edən əvəzləyici qüvvə hərəkət istiqamətində yönəlmişdir. Bu cisim seçmələ bərabər yerləşən hərəkət edirsə, tərcinin proyeksiyası mənfidir. Burada isə bərabər yavaşan hərəkət elədiyindən seçmiş oxun əksi istiqamət. Onda tərcinin proyeksiyası müsbətdir, onda qüvvə də müsbət. Yəni, B avtomobilinə təsir bir əvəzləyici qüvvə hərəkət istiqamətində yönəlmişdir. Yəni, bir yalnız 3 dairəsində olacaq. Təsir edən əvəzləyici qüvvə hərəkətin əksi istiqamətində yönəlmişdir. Bu da, deməli, bu da bir təsir əvəzləyici qüvvə hərəkət istiqamətində yönəlmişdir. Yox, üzr istəyirəm, burada bir, bura yox. Bərabər, o iş oxu istiqamətindən getmir. Mən ondan səhv saldım. Bu cisim bərabər yeniləşən hərəkət edirsə, əvəzləyici qüvvə hərəkət istiqamətində yönəlmişdir. Yəni, cisim hərəkət istiqamətində yönəlmişdir. Bir, buna aiddir. İki, təsir əvəzləyici qüvvə hərəkətin əksinə istiqamətində, bəli, bərabər yavaşan hərəkətində. İki, üç dairəsinə aiddir. O iş oxunun əksi istiqamətində edir hər ikisi. Üç, buna aiddir. Əvəzləyici qüvvənin proyeksiyası müsbətdir. Bu ikinciyə aiddir. Və
bərabər yerləşən hərəkət bu birinciyə aiddir. 5 deməli 1 5 birinci dairəyə aiddir. 3 hər ikisinə aid olan ortaqdır. 2 deməli C variantı. 119 nömrəli testdə oldu cavab C variantı. 120. Eyler-Ben diagramda düz xətt boyunca hərəkətlə A və B cisimlərinin hərəkət tənliklərinə uyğun bəndləri müəyyən edin. İndi mən orada yazacağım sürət düsturlar 120. Verilib də yox, koordinat düsturlar x bərabərdir mənfi 10 t üstə gəl t kvadratı məsələn ikinci cisim üçün x bərabərdir mənfi 10 t üst çıxılsın t kvadratı. Hər ikisini biz x bərabər x0 üstə gəl v0 t üstə gəl a t kvadrat bölünsün ki düşünə müqayisə etmək. Niyə? Çünki hər ikisi bərabər təcil hərəkət edir. İndi koordinat yəni hərəkət tənliklərini oxuyayım sizə. Başlanğıc koordinat hər ikisində 0-dır. B 0 hər ikisində mənfi 10-dur. Deməli hər ikisi seçilmiş oxunun əksi istiqamət hərəkət edir. Amma bu birinci cisimdə t kvadrat əmsalı müsbətdir. Yəni təcil qüvvə proyeksiyalar müsbət olduğundan bunlar fərqli işarələrdir. Ona görə seçilmiş oxunun əksi istiqamətdə bərabər yavaşlayan hərəkət edir. Bu maddi nöqtə isə hərəkət tənliyə görünür ki, seçilmiş oxun əksi istiqamətində bərabər yeyinləşən hərəkət edir. İndi cavabları araşdıraq biz. Təsirlə əvəzləyici kimi hərəkət istiqamətində yönəlmişdir. Bu ikinci aiddir. Niyə? Bərabər yeyinləşən hərəkət edir. Təsirlə əvəzləyici kimi hərəkətin əksi istiqamətində öyrənilmişdir. Bəli, bərabər yavaş hərəkət buna aiddir. Dayanana kimi 25 metr yol gedib hələ qalsın. OX oxunun əksi istiqamətində hərəkət edir. Hər ikisi OX oxunun əksi istiqamətində hərəkət edir. Niyə? Başlanğıc sürətlər mənfi olduğundan bu demək 4 ortaqdır. 5 bərabər yeyinləşən hərəkəti bu ikinci cismə aiddir. Deməli 1 5 ikinci cismə 4 ortaqdır. Bu variantı biz harda görürük? Yalnız C variantında. Demək 120 nömrəli testin cavabı oldu. Bu da C variantı. İndi deyə bilərsiniz ki 3 birinciyə aiddir. Bunu hardan bildik? Dayanana kimi 25 metr yol getdiyini. Son sürət düsturunu yazaq. V bərabər V0 üstə gəl AT. Dayanda sürət 0 olur. V0 birinci cisimdə mənfi 10-dur. Təcil A bölünsün 2 1 olduğundan A 2-dir. T bərabər 5 saniyə. Demək bu birinci maddi nöqtə 5 saniyə sonra dayanır. Orada da üstədir. Dayanına kimi 25 metr yol gedir. S bərabər V0 T mənfi 10 vurulsun 5 üstə gəl T kvadratı T-də 25 bu mənfi 25 müsbətimiz cavab mənfi 25 olur mənfi 25 o demək ki seçilmiş oxunun əksi istiqamətində 25 metr yol getirdik. Yüzün bir nömrəli testə baxaq. Sünət vəziyyətindən, yəni V0 bərabərdir 0. Hərəkətə başlayan cisimlərə təsir edən əvəzləyici qüvvələrin proyeksiyasının zamandan asılı qrafikləri verilib. Eyler-Ben diaqramında bu hərəkətlər üçün uyğunluğu müəyyən edin deyir. Başlanğıc sürət 0 olanda seçmiş oxun istiqamətində və ya əks istiqamət hərəkət edib etməməsi təcili və ya qüvvənin işarəsinə görə təyin olunur. Bu birinci cisim seçmiş oxun əks istiqamətdə bərabər təcili hərəkət edir. İkinci cisim isə dəyişən təcili hərəkət edir seçmiş ox istiqamətində. Demə, bir seçmiş oxun əks istiqamətində İkinci cisim seçilmiş ox istiqamətində dəyişən təcili hərəkət edir. Cavablara baxa. 1. Bərabər təcili hərəkət edir. Bu birinci cismə aiddir.
İki, artan təcil hərəkət edir. Bəli, bu üç dairəsinə aiddir, yəni ikinci cismə aiddir. Zaman keçdikcə sürətin qiyməti artır. Deməli, bu hər ikisinə aiddir. Bərabər təcil hərəkətdədir. Sürət get-get artır. Dəyişəncə bu da artan təcil hərəkət edildiyinə görə ikincisi onun da sürəti getdikcə artır. Deməli, üç hər ikisinə aiddir. Dörd, X oxunun istiqamətində hərəkət edir. Bu ikinci cismə aiddir. 4 burada yazırıq. Sonra 5. X oxunun əksi istiqamətində hərəkət edir. O da deməli 1, 5, 3. Bu da görürük ki B variantında 121. Cevab B variantı. 122 bu araşdırma eyni olduğundan ona izahat vermirəm. Var demək olar ki eynidir. 123 ile 122 indi, 122 zaten çok ötürmeyek. Sünnet vəziyyətində, yeni başlangıç sürət sıfırdır. Hərəkətə başlayan cisimlerin təsir edən əvəzləyici qüvvələrin proyeksiyasının zamandan asılı qrafikləri verir. Eyler-Ven diagramında bu hərəkətler için uyğunluğu müəyyən edin sualı koyulub. Baxaq qrafiklərə. Qüvvənin proyekt zamanından asılı qrafik belədirsə, deməli, qüvvə sabit deyil. Başlanıq sürəti sıfır, qüvvə müsbət olan seçmiş ox istiqamətində artan təcil hərəkət edir. Bu isə qüvvə mənfidir. Qüvvə mənfi olduğundan bu azalan təcil hərəkət edir ikinci cisim. Deməli, təkrar deyirəm, birinci cisim artan təcillə hərəkət edir, ikinci cisim azalan təcillə hərəkət edir. İndi cavablara baxaq. 1. Artan təcillə hərəkət, bu birinci cismə aiddir. Sonra azalan təcillə, bu ikinci cismə aiddir yalnız. Verilmiş zaman müddətində sürətin qiyməti artır. Deməli, sürətin qiyməti artırsa, burada vermiş zaman müddətində sürətin qiyməti artır, hər ikisinə aiddir. Niyə? Çünki hər ikisinin sükunət halına hərəkətə başlayıb da artan təcillə olsa da azalan təcillə olsa sürət getdikcə modulca artır. 3 hər ikisinə aiddir. 4. X oxunun istiqamətində hərəkət edir. Bu birinci cismə aiddir. 4, 5, verilmiş zaman müddətində X oxunun əksi istiqamətində hərəkət edir. Bu da ikinci cismə aiddir. Və doğru cavab B variantı 123-dür. Eyni testlərdir. 125 nömrəli testə baxaq. Eyler-Ven diagramında hərəkət istiqaməti göstərmiş cisimlər üçün uyğunluğu uyğun bəndləri müəyyən edin sualı qoyur. Hər iki halda cismin təsirinə əvəzləyici qüvvə sabitdir. Mən bərabər təcil hərəkət edir hər ikisi F konstant olduğundan. Sürət vektoru birinci cisim üçün, yəni birinci arabacık üçün X oxunun əksinə olduğundan seçmiş oxunun əksi istiqamət hərəkət edir. V ilə F-in istiqamətləri eyni olduğundan seçmiş oxunun əksi istiqamətində bərabər yeniləşən hərəkət edir. İkinci cisim isə seçilmiş ox istiqamətində bərabər yeniləşən hərəkət edir. İndi dairələrə baxaq. X oxunun istiqamətində bərabər yeniləşən hərəkət edir. Bu ikinci cismə aiddir. X oxunun əksi istiqamətində bərabər yeniləşən bu birinci cismə aiddir. Sürət və təcilin istiqaməti eynidir. Hər ikisinə aiddir. Çünki hər ikisi bərabər yeniləşən hərəkət edir. 4. Təcilin istiqaməti X'in istiqamətində yönəlir. Təcilin istiqaməti X'in istiqamətində yönəlir. Bu ikinci cismə aiddir. Çünki qüvvə ilə təcil eynidir. Bu ikinci cismə aiddir. 5. Təcilin X'in əksi istiqamətində yönəlir. Bu da birinciyə aiddir. Bunlar da 2, 5, 3, 1, 4 hadi görək C variantında. Deməli 125 C variantı. 126'ya baxaq.
Düzxətli hərəkət edən iki cismi koordinatın zamanla asıq qrafikli verilmişdir. Qrafiklər paraboladır. Eylerbeyn diagramında uyğun bəhətlər müəyyəndir. Bu birinci cisim seçmiş ox istiqamətində bərabər yeniləşən, ikinci isə seçmiş ox istiqamətində bərabər yavaş hərəkət edir. İndi cavablara baxaq. Əvəzləyici qüvvə hərəkət istiqamətində yönəlib bərabər yeniləşən bu birinci cismə. Əvəzləyici qüvvə hərəkət istiqamətində əksinə yönəlib bərabər yavaş hərəkət elədiyindən. Hərəkət verilmiş müddətdə OX oxu boyunca yönəlib hər ikisi. Bərabər yeniləşə hərəkət eləyir, bu birinci cismə aiddir. Və hərəkət verilmiş müddətdə bərabər yavaşlayandır, bu da ikinci cismə aiddir. 1, 4, 3, 2, 5 C variantı. 127'ye baxaq. Düz xətli hərəkətdən cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiklərinə görə Eylerbeyn diagramlarına uyğun bəhətləri müəyyən edin. Birinci cisim seçmiş ox istiqamətində bərabər yavaşlayan, ikinci cisim seçmiş ox istiqamətində bərabər yeniləşən, hər ikisində başlanan sürət sıfırdan fərqlidir. 1. Əvəzləyici qüvvə hərəkət istiqamətində yönəlib. Bu ikinci cismə aiddir. Niyə? Çünki bərabər yeniləşən hərəkət edir. İkinci, əvəzləyici qüvvə hərəkət istiqamətində əksinə yönəlib. Bu ikinci cismə, birinci cismə aiddir. 3. Hərəkət verilmiş müddətdə OX oxu boyunca baş verib. Hər ikisi nə aiddir? 3. Bərabər yeniləşən hərəkət edir ikinci cisim. Verilmişdən bərabər yavaşlayandır. Bu birinci cisim. 2, 5, 3, 2, 5, 3, 4, 1. Bu C variantı. Deməli, 127 nömrəli testin cavabı oldu. C variantı. 128. Arabacığın başlanan sürət vektoru və ona təsir edən qüvvələrin əvəzləyicisinin istiqamətləri göstərmiş. Hansı qrafik arabacığın koordinatının zamandan asılılığını ifadə edir? Deməli, V0 X-in əksinə olduğundan seçmiş oxun əksi istiqamətində hərəkət edir. V0 ilə F bir-birin əksinə olduğundan seçmiş oxun əksi istiqamətində bərabər yavaşlayan. Seçmiş oxun əksi istiqamətində bərabər yavaşlayan bu da A variantıdır. 128 A variantı. 129. Düzxətli hərəkətdən cismin sürətinin proyeksiya zamandan asılı qraf verilmişdir. Cismə təsir edən qüvvələrin əvəzləyicisinin proyeksiyası üçün aşağıdakı ifadələrdən hansılar doğrudur? İndi qrafiki oxumağa çalışaq. Bu cismə əvvəlcə bir halında seçmiş ox istiqamət düzxətli bərabər sürətli, ikinci halda bərabər yeniləşən, sonra yenə düzxətli bərabər sürətli. Düzxətli bərabər sürətli hərəkətdə təcil də, qüvvə də sıfır əvəzləyici qüvvə, bərabər yeniləşəndə seçilmiş ox istiqamətdə qüvvə də təcil də, proyeksiyası müsbət. İndi 1x ilə 3x 0, deməli 1 doğru, sonra ikinci böyükdür 0, yanlış, üçüncü f2x böyükdür 0, yəni müsbətdir. Bəli. Deməli, 129-da 1, 3 doğrular. 130-da buna uyğundur. 131-ə baxaq. Hansı ardıcıllıqla açar sözlərdən istifadə etməklə mətni tamamlamaq olar? Açar söz sola, sağa, cisimlərin təcilləri, tərs mütənasib, cisimlərə təsir edən qüvvələr, düz mütənasib. 131 nömrəli testdə belə eləyək. İki cismin qarşılıqlı təsiri zamanı, cisimlərdə təsir göstərən qüvvələr modulca bərabər olub, Newton 3-cü qanununa görə, istiqamətcə əks yönəlir. Bu zaman cisimlərin təcilləri kütlələri ilə tərs mütənasib asılı olur
Məsələn, şəkildə göstərmiş iki cisim arasında qravitasiya qarşılıqlı təsiri zaman birinci cismə təsir edən qüvvə sağa, ikinci cismə təsir göstərən qüvvə sola, doğru yönəlmiş. Qravitasiya qüvvəsi cisimlərin kütləsindən düz, mütənasib, qravitasiya qüvvəsi cismin kütləsindən düz mütənasib asılı olsa, cismin tərcilləri kütləsindən tərs mütənasib asılıdır. Tərs mütənasib də 4. Məruzluq belə 5, 3, 4, 2, 1, 6, 4. Demə, şəkil dəyişiklikləri də ola bilər, təkrar da ola bilər bəzi açar sözlər. 132 nömrəlidir. Sürətin proyeksiyasının zamandan asılı qrafiki verilib. M bərabər 4 kiloqram. Yəni cismin sürətinin zamandan asılı qrafiki cismə təsir edən qüvvəni hesablayın newtonlarını. Qüvvəni hesablamaq üçün düzdür F bərabər MA-dır. M bizə bir A-nı tapmalıyıq. A-nı da qrafikdən tapırıq. Tərcin düzdür yazsaq V çıxılsın V0 bölünsün T. 5 saniyə sonra sürəti 4-dən başlanan sürət 0-dır. Onda olacaq deməli 4 bölünsün 5. Burada indi yerinə yazsaq 4 vurulsun 5-də 4 MA 5-də 16 3 tam 10-da 2 Newton olacaq 132 nömrəli testin cavabı. 133 də buna uyğundur. 134 nömrəli. Kütləsi 2 kiloqram cismin tərcini hesablayındır. A bərabərdir. F əvəzləyici bölünsün M. Burada F əvəzləyici 3 newton sağa, 8 newton sola olduğundan bir-birinin əksinə yönəlib bir düz xətt üzrə. Ona görə əvəzləyici 8 çıxılsın 3, yəni 5 newton kütlədə 2 verilib. 2 tam 10'da 5 metr bölünsün saniye kvadratı olacak. 134 nömrəli testin cevabı. Sonra 135 eyni istiqamette yönelib güvveler. Yine bizden tercih soruşur. A beraberdir. F öbəzləyici 8, 10. Her ikisi eyni istiqamette 10'da 18. Kütlə de 2 beraberdir. 9 metr bölünsün saniye kvadratı. 135 nömrəli testin cavabı. Sonra 136. Cismə tətbiq 2 F və F qüvvələrini birlikdə bu cismə verə biləcək ən böyük təcil A1. Ən kiçik təcil A2-dir. A1 bölünsün A2 nisbətini tapın. A1 bölünsün A2. F1 bölünsün M, F2 bölünsün M. Eyni bir cisim olduğundan F1 bölünsün F2 yazırıq. Yani verə biləcək ən böyük təcil eyni bir qüvvəyə düz mütənasib. Nə zaman ən böyük təcil verə bilər eyni cismə? Qüvvələr eyni istiqamətdə yönələrsə bir düz xətt. 2F, F, 3F olar. Amma bir-birinin əksinə yönəndə isə 2F çıxılsın F. O da F olar, deməli nisbət 3 olacaq 136 nömrəli testdə. 137 buna uyğundur, 138-ə baxaq. 138 Hamar üfüqi səthdə qoymuş M2, M3 kütləri 3 kub sapla bir-birinə bağlayın. 3 M kütləri kub 60 nömrəli qüvvə ilə dartın, sapın T gəlmə qüvvəsini hesablayın. Buna uyğun bayaq eləmişdik, deməli F dartı bərabərdir. M1 üstə gəl M2. Üçün M1 üçün T gəlmə qüvvəsi üstünə tətbiq edirik. Burada dartı qüvvəsi 60 newton verilib. M1 arxadayı cisimdir T-dən. M üstə gəl 2M olacaq. Yəni 3M. M2 də 3M-dir. Və 3M vurulsun T. Bu da bərabər 2T, T də bərabərdir 30 newton. 138 nömrəli testin cavabı olacaq deməli 30 newton.
139'da buna uygundu. 140 nömrəli testə baxaq. Uyğunluğu müəyyən edilir. OX oxu istiqamətində düz xəttinə hərəkət edən cisimlərə təsir edən əvəzləyici güvən proyeksiyasının zamandan asılı qrafik verilmişdir. Bu cisimlər necə hərəkət edir? Birinci cismin görür ki, FX'in T'dən asılıb, zaman oxuna par, yəni bərabər təcili hərəkətdir. Bərabər təcili hərəkət və proyeksiyası müsbət olduğundan bərabər yeniləşən, yəni 1-ə A. 2 1-ə A isə 2 qüvvə getdikcə azalırsa təcil də azalır. Onda deməli azalan təcillə deyəcək. Çünki getdikcə qüvvə sıfıra doğru gedir də. 3-cüdə isə qüvvə əvəzləyici qüvvə sıfırdır. Təcil də sıfırdır. Onda düz xətti bərabər sürətli, yəni D variantı. 141 sonuncu test olduğundan onu da izahat vermək lazımdır. Uyğunluğu müəyyən edilir. OX oxu istiqamətdə düz xətli hərəkət edən cisimlərə əvəzləyici güvənin proyeksiyasından zamandan asılı qrafik verilmişdir. Bu cisimlər necə hərəkət edir? Birinci cisim üçün güvənin proyeksiyası mənfidir. Ona görə də və bərabər yavaşlayan hərəkət edir. 1-ə Y. İkincisi, getdikcə qüvvə artdığından artan təcillə hərəkət edir. Üçüncü isə güvənin proyeksiyası sıfır olduğundan bərabər sürətlə hərəkət edir. Y, B, D. Növbəti test izahlarında görüşənədək özünüzə yaxşı baxın, binokulda qalın, abunə olmağın və fikir və yorumlarını bildirməyi unutmayın. Təşəkkür edirəm izlədiyinizə görə.